Miniatür Kitap Muzeyinin gəncə filialı may ayında fəaliyyətə başlayıb. Burada 15 vitrində 29 ölkədə nəşr olunan, yüksək poliqrafiya səviyyəsində çap edilən 1022 nüsxə mini kitab nümayiş olunur. Vitrinlərdə türk, ingilis, alman, ərəb, gürcü və digər dillərdə müxtəlif mövzuları əhatə edən kitablar görmək mümkündür. Say çoxluğuna əsasən isə bu sıralamanın üst pilləsində rus dilində olan kitablar dayanır. Rus dilində olan kitablar burada 3 vitrində sərgilənir, 2 vitrinin ən üst rəfində dini nəşirlər yer alır, 3-cü vitrində isə Mikhail Yurviç Lermontov, Lev Tolstoy, Aleksandr Sergeyeviç Puşkin kimi rus klassikləri ilə yanaşı, Musa Cəlil, Ömər Xəyyam və Mirzə Fətəli Axundovun rus dilinə tərcümə olunmuş əsərləri nümayiş olunur. Azərbaycanın klassik ədəbiyyatını, elm və incəsənətini işıqlandıran miniatür kitablar muzeydə az deyil. Milli lider Heydər Əliyevin həyat və siyasi fəaliyyətini əks etdirən kitablarla yanaşı, eksponatlar sırasında dünya ədəbiyyatının nadir incilərini özündə ihtiva edən, görkəmli siyasətçilərə, ədəbiyyat, elm, incəsənət və idman xadimlərinə həsr edilən, o cümlədən rəngli illüstrasiyalı mini kitablar da var. Miniatür Kitab Muzeyinin Gəncə filialında nümayiş olunan ən dəyərli və ən qədim eksponatsa 15-ci vitrində yer alıb, bu 1672-ci ildə Səudiyyə Ərəbistanında çap olunan Qurani Kərim kitabıdır. Gün ərzində mini kitabları görmək üçün muzeyə gələn ziyarətçilərin sayı 20-30 nəfər arasında dəyişir. Gülnar Fazilqızı, Pərvin Xudatoğlu, Gəncə. Doğrudan da kitablar özü böyük bir dünyadır və bu miniatür kitab özü isə başqa bir aləmdir sözün əsl mənasında. Növbəti süjetimiz də, daha doğrusu məlumatımız da maraqlıdır. Görünüşcə pomidoru xatırlatsa da əslində badımcandır. Çəkisi də yerli məhsuldur.